Bu günləri mən evimi ailəsinə verdiyim insanlar, özüm küçədə qalmaq rəva bilmişəm, küçədə qalmışam, o insan demişəm ailəsi ilə gəlib, yaxşıdır, oteldə qalmasın. Mən öz insanlığımı, mən öz mentalitetimi, mən öz qalacağımı göstərmişəm, amma bu günləri tülkü kimi mən buradan yəqin ki o insan baxarsa bilər, mən maşınımı əmin adamın qardaşına satdım. Aramızda 2000 manat deməli pul qalmışdı, mənim alacağım var idi. Üstündən 1-2 ay keçdi və mən o 2000-i bağışladım o insana. Ona görə bağışladım da, yəni qardaşına ona görə bağışladım. Və mən ilk birinci köməyi həmin adamdan istədim. O adam mənim telefonumu blok elədi. Yəni qurban olum Allaha, yəni Allah ona görə deyir, dəviyə qanad vermir. Yəni yenə deyirəm, sağ olsun həmin insanlar, mənə dəstək olan insanlar. Amma yenə şükürlər olsun ki, ayaqdayam və mən möcüzəyə inanıram da. Yəni qurban olum Allah Taalaya və mən inanıram ki, Allah Taala həmin o insanlara görə, həmin o tülkü kimi, dovşan kimi qaçıb gizlənən insanlara görə Allah Taala o dərdi verən, dərmanı da verən Allahdır. Allah Taala o bu nədir ki, elə möcüzələr yaradıb, elə xariqələr yaradıb ki, mənim bu xəstəliyim onun yanında heç belə nə deyim, saya gəlməzdi. İnşallah ki, elə Allahın ətəyindən tutmuşam.